və dostlarım, Instagram sosial şəbəkəsində özümüzü cinsi azlıq kimi təqdim edirdik və bizimlə görüşmək istəyən şəxslərə Qanlı Göl massivində, yəni sahibsiz evlərə salaraq döyüb alçalıcı hərəkətlər edirdik, telefona çəkirdik, üstündə olan qiymətli əşyalarını və pullarını alırdı. Biz videoları o məqsədlə çəkirdik ki, əgər həmin şəxs bizim haqqımızda polisə şikayət edərsə, biz də həmin videoları sosial şəbəkələrdə yayaq. 20-yə yaxın şəxsə, yəni Qanlı Göl ərazisində sahibsiz evlərə çağırmışıq və həmin o əxlaqsız hərəkətləri, alçalıcı hərəkətləri onlara qarşı etmişik. Onları görüşmək adı ilə Qanlı Göldəki evə gətirirdik. Sadiq gətirəndən sonra biz evə daxil olub, həmin şəxsə qarşı döymək, vurmaq əməllərini eləyirdi. Axırda isə pulunu, telefonunu alırdıq. Həmin şəxsi döyəndən sonra onu videoya çəkirdik və ona deyirdik, sən əgər polisə desən, sən bu videonu sosial şəbəkələrdə yayacaq.